İbrahimoğlu Rəsul Rza 1910-cu ildə mayan 19-unda Göyçaydə anadan olmuşdur. Atası vəfat etdikdən sonra bütün yük 14 yaşlı Rəsul Rzanın üzərinə düşür. O 1930-cu ildə Bakıya gəlir və Gənc İşçi qəzetində işləyir. O burada Mikail Müşfiq, Mehdi Hüseyin, Süleyman Rüstəm kimi şairlərlə tanış olur. Və bu tanışlıq onu ədəbiyyat aləminə daha da yaxınlaşdırır. O ardıcı olaraq təhsil alır. Tiflisdə Zakopqaziya Drüfünündə, Moskva Millətlər İnstitutunda, Azərbaycan Tibb İnstitutunda, Azərbaycan Elmi Tədqiqat İnstitutunda ardıcı olaraq təhsil alır. Və onun ilk dərc olunan şeiri Bir Gün 1927-ci ildə Tiflisdə Qılcım adlı almanaqda dərc olunur. O həmişə lirik, epik və dramatik əsərlərə üstünlük verir və hər üç növdən də istifadə edilir. Və 1981-ci ildə 1 apreldə vəfat edir və Fəxri Xiyabanda dəfn edilir. Şairin şeirləri və əsərləri özü olmasa belə daima sevinərək oxunulur.